Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfi də mövqeyini işıqlandırmağa hazırıq. Səfərov Əbülfəzzəli oğlu. Mənim müraciətim Milli Məclisin deputatı İnsan Hüquqları Komitəsinin sədri Bahar xanımadır. Mənim işimə Azərbaycanda məhkəmənin hakimləri qeyri-qanuna baxaraq rüşvətxorun xeyrinə qərarlar çıxartmışlar. Mən bunlardan narazı olduğum üçün 5-2 ay 19-cu ildə Bahar xanıma ərzə ilə müraciət etdim. Bahar xanım mənim yazdıqlarımı, yəni həkimlərin qanunsuz hərəkətlərini nəzərə alıb, işə baxılması üçün Azərbaycan Respublikasının Ədliyyə Naziri, Məhkəmə Hüquq Şurasının sədri Canan Fikrət Məmmədova göndərmişdir. Fikrət Məmmədov özü şəxsən ərizə cavab verməmişdir. O da başından eləmək üçün Azərbaycan Respublikasının Ali Məhkəməsinin aparatına göndərmişdir. Yəni, 26.4.2019-cu ildə Ali Məhkəmədən aldığım cavab bu mənə qane etmir. Yəni, orada o hakimlərin o mənə etdikləri qanunsuzluqlar haqqında burada heç nə yazılmayıbdır. Bu səbəbdən də Azərbaycanda məhkəmə sistemi çox bərbat haldadır. Hakimlər öz bildikləri kimi edir. Burada baxmırlar, bu əlildir, bu sağlamdır, bu kördür, bu şildir. Nə qədər sübutlarım olsa da sübutlara baxan yoxdur. Ancaq kimin imkanı var, kimin pulu var, ancaq hakim onun xeyrinə qətnamə qəbul edir. Yəni, nəyə görə müraciət edirəm? Yəni, ona görə müraciət edirəm ki, bəs bu ölkə nə vaxt düzələcək, bu ölkə nə vaxt haqq, hüquq öz yerini tutacaq, tapacaq, nə qədər, bu, necə deyim, nə qədər 60 yaşım vardı, hələ də mənim mənzilim yoxdur. Hər hansı məhkəməyə versən, ancaq məhkəmə rüşvətxorun xeyrinə qətnamə qəbul eləyir, bir il 6 ayda süründürür, təzədən bir də işi verdirir başqasına, işi yenə verdim başqa məhkəməyə, yenə başqa məhkəmə mənim sübutlarıma qətiyyən məhəl qoymadı, yenə şəhətçi olduğum Əmək və Əhalinin nazirinin xeyrinə qətnamə qərar qəbul elədi. Yəni, hakimin Miminət xanım bir saylı məhkəmənin hakimidir. Yəni, haqsızlıq etdi mənə. Birinci məhkəmə günü o mənim xeyrimə danışdı. Qarşı tərəf gəlməmişdi. İkinci dəfə baxanda işə mənim heç iştirakım olmadı orada. Vəkil də istəmişdim yazılı surətdə, onunla da təmin etmədi. İndi də şey çadıb onların xeyrinə. Mən də məcburam ki, necə deyim, dünyanın prezidentlərinə müraciət edəm. Yəni, mənə vurulmuş maddi mənəvi ziyanın hamısını həmin o Miminət xanımın özündən tələb etmək. Yəni, sözümün sonunda bir də çatdırıram Bahar Muradovaya, heç arxan olmasın ki, burada vətəndaşın ərzəsində necə lazımdır, baxdı, xeyr, baxılmadı. Köhnə hamam, köhnə tas, daha da günü-gündən pisləşir. Da, elə bir insan da tapırıq ki, da ona müraciət edək. Çox-çox xahiş edirəm Bahar xanımla.
Əgər siz bu işin ötəsindən gələ bilmirsiniz, bacarmırsınız, sizi o, ədliyyə naziri sizi saymırsa, ali məhkəmə sizi tanımırsa, prezidentiniz vardır, dövlət başçısınız vardır, göndərin ona, müzakirə edin ona. Bəlkə o, bəlkə bir insaf, vicdan oldu, baxdı işə. Axı, mən necə deyim, mən 60 yaşım var, pis vəziyyətdəyəm. Dava dərmana pul tapa bilmirəm, hələ də kirayələrdə yaşayıram, mənzilimi satılır. Köhnə nazir, Əmək və Əhaliyyə nazir gəldi, Səlim Müslümov o satdı. İndi də biri gəlibdir, arxa dayası, nə bilim, polis generalının oğludur. Ancaq onun xeyrinə qətnamə, Miminət xanım onun xeyrinə qərar qəbul elədi. Yenə elə mən qaldım beləcə də öz yerimdə. Ondan görə də xahiş edirəm. Əgər baxa bilmirsinizsə, ölkəni idarə edə bilmirsinizsə, mən məcbur qalıb xarici dövlətlərdən sığınacaq istəməli olacaqam. Dəmə, mənim bu günü mən sabahıma etibar yoxdur ki, mən yaşayam. Sağ olun, sözüm bu qədər. Köməklik istəyirəm. Əgər bu dənə də mənim işimə baxılmasa, mən xarici dövlətlərdən, prezidentlərindən sığınacaq istəməli olacaqam. Sağ olun. Kanal 13-ə də minnətdarlığımı bildirirəm. Biz bu yazıq-yüzüq insanları, mənim özümü deyirəm, mənim kimi yazıq-yüzüq adamların, evsiz, eşiksiz adamların, dava dərmanından pul tapmayan adamları işıqlandırırsa, bunun özü də böyük işdir. Sağ olun, minnətdaram. Sözüm bu qədər.